Şəkidə davam edən İpək Yolu 8-ci Beynəlxalq Musiqi Festivalı çərçivəsində musiqisevərlərə Gürcüstanın Tolik Uşaq Koreografik Ansamblının konserti təqdim olunub. Konsertdə festivalın təşkilatçı qurumlarının rəhbərləri, musiqisevərlər iştirak ediblər. Konsert zamanı rəqs ansamblının təqdim etdiyi bir-birindən maraqlı oynaq, şux rəqslər, həmçinin Şəkinin gənc musiqiçilərinin ifaları tamaşaçılar tərəfindən alqışlarla qarşılanıb. Kollektivə festivalla bağlı xatirə hədiyyələri təqdim olunub. Xatırladaq ki, Şəki İpək Yolu 8-ci Beynəlxalq Musiqi Festivalı bugün yekunlaşır. Festivalın bağlanış mərasimində qədim musiqi alətləri ansamblının konserti təşkil olunacaq. Biz Şəkiyə ikinci dəfədir səfər edirik. İpək Yolu Festivalında iştirak etməyimizdən çox məmnunuq. Tamaşaçılara gürcü xalq rəqslərini təqdim etdik. Uşaqlar yaxşı çıxış etdilər, alqış qazandılar. Ümidvaram ki, belə görüşlərimizin sayı hələ çox olacaq. Bizim uşaq kollektivlərimiz Azərbaycana, sizin kollektivlər isə Gürcüstana qonaq gələcəklər.